bizim üçün bu il xüsusi əhəmiyyət daşıyır. Böyük zəfər ili kimi Azərbaycan tarixində əbəd olaraq qalacaq. Uzun illərin işğalına son qoyuldu. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. İşğalçıları işğal edilmiş torpaqlardan qovdu və ədaləti, tarix ədaləti, haqq ədaləti, beynəlxalq hüququ bərpa etdi. Bunu Prezident İlham Əliyev Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən dedi. Şəhidlər oldu, yaralılar oldu. Müharibələrdə bu qaçılmazdır və şəhidlərin ruhu qarşısında biz and içmişik ki, bu dağıdılmış bölgələri biz bərpa edəcək. Artıq bərpa işləri başlandı. İlkin kontraktlar imzalandı və şadam ki, ilkin tərəfdaşlarımız yenə də türk şirkətləridir. Onlar bizim üçün önəmli infrastruktur, altyapı projelərini artıq icra etməyə başlamışlar. Xüsusilə Füzuli-Şuşa avtomobil yolunun tikintisində türk şirkətləri, Azərbaycan şirkətləri ilə birlikdə fəaliyyət göstərirlər və bütün başqa projelərdə türk şirkətlərinin fəaliyyəti artıq təsdiq edilir. O cümlədən Kəlbəcərə çəkiləcək yeni yol, tunellər və digər infrastruktur layihələri icra ediləcək. Tezliklə biz bu bölgələrə həyatı qaytarmalıyıq. Çünki mən orada olarkən gördüm ki, erməni vəhşiliyinin sərhədi yoxdur. Hər tərəf dağıdılıb, hər tərəf viran edilir. Və ayrıdır ki, bu dağıntılar müharibə zamanı olan dağıntılar deyil. Çünki müharibə zamanı belə dağıntılar olur. Müharibədən sonra, işğaldan sonra onlar bizim tarixi, mədəni, dini irsimizi silmək istədilər. Şəhərlərimizi yerlə bir etdilər ki, heç zaman bundan sonra Azərbaycanlılar o torpaqlara qayıtmasınlar. Amma səhv etdilər, yanıldılar, biz artıq qayıtmışıq, qayıdacağıq. Və Qarabağ bölgəsi dünyanın ən gəlişmiş, ən inkişaf etmiş bölgələrindən birinə çevriləcəkdir. Gələn il bizim üçün böyük quruculuq ili olacaq, ilkin tapşırıqlar verildi. Eyni zamanda, baxmayaraq ki, hərdən bir ara sıra ateşkəs pozulur erməni silahlı qüvvələri tərəfindən və əfsuslar olsun ki, müharibədən sonra da şəhidlərimiz var. Deyə bilərəm ki, bizdə olan məlumata görə bəzi azad edilmiş torpaqlarda hələ də mövcud olan erməni silahlı birləşmələri Ermənistan siyasi rəhbərliyinə tabi deyirlər. Onların bir çoxu zərərsizləşdirilib, etkisiz hala gətirilib, bir çoxu həbs edilib. Onlar müharibə əsirləri sayıla bilməz. Bunlar teröristlər. Bunlara imkan verildi. O cümlədən Rusiya, sülhməramlı qüvvələri bu işlərə qoşularaq imkan verildi ki, onlar o bölgələrdən çıxsınlar. Və bu təklifə riayət edənlər çıxdılar və Ermənistan tərəfinə təhvil verildilər. Ancaq bir qisim hələ də qalır və bizə qarşı terror aktları törədir. Buna baxmayaraq, bütövlükdə ateşkəs saxlanılır və hesab edirəm ki, bu noyabrın 9-undan 10-una keçən gecə imzalanmış bəyanatın müsbət tərəfidir. Bununla paralel olaraq, hal-hazırda biz Azərbaycan, Ermənistan, Türkiyə dəhlizinin formalaşmasına da böyük önəm veririk. İlkin tapşırıqlar verildi. Biz yaxın günlərdə Horadizdən Zəngilana qədər, Ermənistan sərhədinə qədər dəmir yolunun tikintisinə başlayacaq. Artıq texniki iqtisadi əsaslandırma hazırlanır. Qısa müddət ərzində yəni müvəqqəti, yəni keçici olaraq Horadizdən Zəngilana qədər yol da çəkildi. Mən özüm o yolla getmişəm. Yəni rahat, yüksək sürətlə getmək olar. Və dəmir yolunun tikintisi hesab edirəm ki, maksimum 2 il çəkəcək. Ancaq bizim fikrimiz ondan ibarətdir ki, bu yəni tarixi gözləməyək.
hem demir yoluyla Horacız'a kadar, ondan sonra kamyonlarla, tırlarla artık taşımalar yapılabilir. Ve bu artık bizim gündemimizde olan vacib meseledir. Hesap ederim ki ve eminim ki biz artık Azerbaycan'dan Ermenistan, Naxçıvan üzerinden Türkiye'ye ilk yükleri gönderebiliriz ve eks istikametten ilk yükleri alabiliriz. Böyleliyle noyabrın 10'unda imzalanmış beyanatın önemli hissesi olan Naxçıvan dəhlizinin açılması da həyata keçiriləcək.